2021-2025-ci illər dövründə Azərbaycan muxtar respublikasında əhalinin məşğuluğunun artırılması üzrə dövlət proqramının icrası istiqamətində işlər davam etdirilir. Proqrama uyğun olaraq bu gün sosial qayağıya ehtiyacı belə əlilliyi olan daha 29 ailə özünü məşğulluğa cəlb olunub. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən iyul ayında həyata keçirilən özünü məşğulluq tədbirləri çərçivəsində Muxtar Respublika üzrə 29 sosial qayğıya ehtiyacı olan ailə müəyyənləşdirilib. Onlardan 22 ailənin hər birinə 2 baş iri buynuzlu, 3 nəfərin hər birinə 20 baş xırdabuynuzlu, 2 nəfərə odun kəsən və ot biçən aparat, 1 nəfərə mini yer şumulyan aqreqat, 1 nəfər isə ot biçən aqreqat verilib. Özünü məşğulluğu təmin edilən şəxslərdən 12-sini əlilliyi olan şəxs 6-sını şəhid ailəsi birini müharibə veteranı, birini isə ailə üzvündə qayızı olan şəxslər təşkil edib. Eyni zamanda təsərrüfatlarının nümunəvi şəkildə inkişaf etdirdiyinə görə bir nəfər bu mərhələdə də həvəsləndirmə tədbirlərinə cəlb edilib və ona arpa, buğda qran aqreqat verilib. Mən məşğulluğa müraciət elədim, mənə yan balalıq, inək verdilər. Mən işləyəcəyəm ki, ona yaxşı baxım kəsərfətimi genişləndirəm. Bu gün bununla əlaqədar keçirilən tədbirdə Naftxaraman Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev Muxtar Respublikada sosial qayğıya ehtiyacı olan ailələrə göstərilən dövlət qayğısı, onların məşğulluğunun təmin olunması istiqamətində həyata keçirilən tədbirlər barədə danışıb. Qeyd olunub ki, Naftxaraman Muxtar Respublikası Ali Məclisi Sədrinin təsdiq etdiyi müvafiq dövlət proqramlarının icrası çərçivəsində özünü məşğulluğa cəlb olunmuş ailələrin təsərrüfatlarında qısa müddət ərzində artımlar olub. Bu da hə həmin ailələrin sosial rifah halının yaxşılaşmasına müsbət təsir edib. Tədbirdə çıxış edən Nazirliyə aparatının rəhbəri Vüsal Süleymanlı və Kəngərlər rayon məşğulluq mərkəzinin direktoru Səxabət Həsənov ötən dövrlərində proqramın icrası istiqamətində görülən işlərdən danışıb, əldə olunan nəticələrdən bəhs ediblər. Daha sonra aktiv verilmiş ailə təmsilçilərinə müvafiq sənədlər təqdim olunub. Vətəndaşlar göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildirib, verilmiş aktivlərdən səmərəli istifadə etməyə çalışacaqlarını qeyd ediblər. Və onu da bildirək ki, müvəffəq Fik dövlət proqramına uyğun olaraq 800-ə yaxın sakin özünü məşğulluğa cəlb olunub. Mədnə Rəhimli xanım Rüssəmzadə İlqər Məmmədov xəbərlər.